Və artıq həmin o prosesi canlı olaraq sizə təqdim edirik. Nəhayət ki, nəhayət ki, xeyirli uğurlu olsun. Məndən arxa fonda, mənə yaxın olan masada artıq yeni futbolçumuzu görürsünüz, hörmətli izləyicilər. Söhbət Xorvatiyalı qolkiper Ivan Brkiçdən gedir. 26 yaşlı qapçı ilə müqavilə qol çəkir yeni transferimiz. 1995-ci ilin iyunun 29-unda dünyaya gəlib. Boyu 1 metr 94 santimetrdir. İlk klubu İstra kollektiv olub. İstra 1961 kollektiv olub. Xorvatiyanın komandası. Buna qədər Lokomotiva, İmotski, Çibalya, Şirinski Monster və son komandası 2021-ci ildə Latviyanın Riga kollektiv olub. Xorvatiyanın 19 və 21 yaşlardan ibarət komandasının şərəfini qoruyub. 2014-2015-ci illər ərzində 21 yaşlardan ibarət kollektivdə 2 oyun keçirib 26 yaşlı qolkeper Ivan Brkić. Və maraq üçün qeyd edim ki, bu Xorvatiyalı neftçi tarixində, neftçinin legioner futbolçular sırasında, siyasında artıq 7-ci Xorvatiyalı kimi tarixə düşür. İlk Xorvatiyalı futbolçu komandamızın niyyətində 2005-2006-cı illərdə görülmüşdü. Söhbət Darko Çordaşdan gedir. Bundan sonraki dönəmdə Dario Melniak, Krşevan Santini, hələ ki ilk və yeganə Xorvatiyalı qapçı idi Neftçinin tarixində, amma artıq Ivan Brkić ikinci qapçı kimi, qolkiper kimi Neftçinin tarixinə düşür. Söhbət Xorvatiyalıdan gedir əlbəttə ki. Krşevan Santinidən sonra 2017-2018-ci illər ərzində Mateo Mužek çıxış etmişdi komandamızda. Haradasa nisbətən Xorvatiyalı futbolçular arasında komandamızın şərəfini nisbətən uğurla qoruyan və uğurlu dönəm keçirən futbolçu desək, yəqin ki, ağla Goran Paratski gələr. Goran Paratski 2018-2019-cu illər ərzində ağ-qara formanı geyinmişdi və son futbolçu Xorvatiyalı futbolçudan gedir söhbət. Neftçinin tarixində 2018-2019-cu illər ərzində qeydə alınıb söhbət Slavko Braliçdən gedir. Və Ivan Brkić artıq komandamızın yeni futbolçusudur. Xeyirli uğurlu olsun. Zaur Əzizov, Qədir Əsanov və Ivan Brkić bütün bu məsələləri yoluna qoydu. Tələsməyək, tələsməyək, tələsməyək. Futbolçu özü də səbirsizlənir sizinlə. Hörmətli izləyicilər, sevgili Neftçi azarkeşləri, Neftçi Mediada verilişinin xüsusi buraxılışı davam edir. Yenidən qarşınızdayıq canlı reportajla. Komandamızın yeni futbolçusunu ictimaiyyətə və Neftçi ailəsinə təqdim edirik. Az öncə rəsmi müqavilə mərasimi, imza mərasimi reallaşdı. Rəsmi şəxsləri də gördünüz və yeni futbolçumuzu da artıq görürsünüz. Komandamız yeni qapçı, yeni legioner, qolkeper sırasına cəlb etdi, qatdı. Söhbət Xorvatiyalı Ivan Brkićdən gedir. İlk olaraq istərdik ki, Ivan Brkićin Neftçiyə keçidi ilə bağlı təəssüratlarını, fikirlərini eşidək. Daha sonra bir neçə sualımız var. Ona da ümid edirik ki, səmimi şəkildə cavab verəcək və bu işdə bizə komandamızın tərcüməçisi Vüqar Əliyev də yardım edəcək. Vüqar, səni də salamlayırıq. Xoş gəlib, xeyirli uğurlu olsun və təəssüratlarını bölüşsün bizimlə, zəhmət olmasın. Hello to everybody. I just want to say I'm so happy to be here because this is the biggest club in Azerbaijan and with a big history and also with big ambitions. I can say also I will give my 100% for this jersey, and that's all. İlk öncə demək istəyirəm ki, burada olduğum üçün çox şadam, çox xoşbəxtəm ki, yəni belə böyük bir klubun bir üzvü oldum, yəni tarixi bir klubun bir üzvü oldum. O klub ki, hansınca, yəni çoxlu ambisiyaları var. Yəni mən də əlimdən gələnin ən yaxşısını, yəni 100%-ını bu klub üçün, bu komandanın forması üçün verməyə hazıram. İlk təklif nə vaxt gəldi? Ümumiyyətlə, bu transfer məsələləri nə vaxtdan formalaşıb və belə bir təklif gələndə ilk belə deyə, düşüncəsi nədən ibarət oldu? Çox düşündü mü bu barədə? Ümumiyyətlə, Azərbaycan futbolu və Neftçi barədə buna qədər məlumatı var idi mi? When you got the first offer from Neftçi, when the negotiations have been started and after get the offer from Neftçi, do you have any news, any information about our country, about the Neftçi? Around 6-7 days ago we start to spoke with Neftçi
and I have some friends who play in Karabakh, and I start to speak with them and also here with Stanko, and I heard all the best for country, for city and also for Neftchi club. Əlbəttə ki, yəni danışıq prosesi 6-7 gün əvvəl başladı. Yəni Neftçidən təklif alandan sonra dərhal yəni bu ölkədə yəni oynayan bir neçə futbolçu ilə əlaqə saxladım. Yəni həm Qarabağda oynayan oyunçu var idi, həm yəni Neftçidə Stankovic-lə yəni həm ölkə haqqında, həm klub haqqında çox yaxşı yəni məlumatlar verdilər mənə və yəni danışıq belə Qarabağ futbolçularını vurğuladı. Burada oynayan futbolçular, əlaqədə ünsiyyətli olduğu futbolçular. Xəbəri varmı ki, böyük rəqabətdəyik çempionluq yolunda və hazırda 11 xallıq fərq var. Ötən mövsümdən də məhz Qarabağı qabaqlayaraq çempion olmuşduq. Bu rəqabətə artıq hazırdırmı və həmin o futbolçulara hər hansı bir atmacası filan varmı? You told about the Qarabağ. Do you know that Qarabağ our big rival in this championship? Yeah. And right now they are 11, they have 11 points more than we in the Champions League, in the league. So what do you think about this, what you can say? Yes, I know this is the biggest rival, and really this 11 points, I think we need to prepare game by game, and I think and also we need to do everything, and also I hope we will in this race we will win. Yəni əlbəttə ki 11 xal fərqin yəni yavaş-yavaş yəni aradan qaldırmaq lazım olacaq. Yəni bu mübarizədə düşünürəm ki, yəni qalib gələ bilərik sonda. Sualım bundan ibarətdir. Goran Paratski ilə vaxtilə İstra kollektivində bir yerdə oynayıb. Onun məsləhəti və yaxud kömək olubmu bu transferdə? Played before with Goran Paratski in Istra. When you played in Istra, did you get any advice from him, or did you get any recommendation from him before you come here? No, I know I'm not spoke with him, but we are also we have good relationship when we play together in Istra. But I didn't see that he was play here, and but I think after also today I will. Something spoke with him. Düzdür, yəni İstrada oynadığımız müddətdə yaxşı münasibətimiz olub, amma sözün düzü, yəni mən bilmirdim o Neftçidən oynayıb, Neftçinin futbolçusu olub. Onunla danışmamışam ümumiyyətlə bu mövzu haqqında, amma ki, yəni bu gün ona yazmaq fikrim var. Bu gün yazacağam, yəni bəzi şeylərlə haqqında müzakirə edəcəm. Belə maraq üçün qeyd eləyək ki, Neftçidə özünə qədər 6 xorvatiyalı futbolçu oynayıb. Çordaş, Dario Melniak, Krşevan Santini qapçı olub. Mateo Mužek, Goran Paratski, Slavko Bralić. Elə nisbətən ən yaxşı dönəm, məsələ Paratskinin dönəmin olub. Əfsuslar olsun, digər xorvatiyalıların uğurlu çıxışını görməmişik Neftçidə. Bununla bağlı bir bu sindromu qırmaq baxımından düşüncələri varmı, məqsədi varmı? Futbolçu olub Neftçi tarixində. For you, he mentioned the name of the Croatian player who had played in Neftchi, but the lucky of them was the Goran Paratski when he was playing here. So what do you think? Can you be the successful Croatian player in Neftchi or not? Yes, because I'm come here and I want to be successful Croatian player here. Əlbəttə ki, mən istəyirəm. Mən bura gəlmişəm və məqsədim odur ki, yəni uğurlu xorvatiyalı oyunçu kimi yəni yadda qalanda. Sonda Neftçi azarkeşlərinə, Neftçi ailəsinə demək istədiyi varmı? Çox Azərbaycanda çox qatı azarkeşlər bizə məxsusdur. Çox tələbkardılar. Uğurda da, uğursuzluqda da futbolçuya dəstək verməyə bacaran azarkeşlərimiz var. Onlara nə demək istəyir? Like to say to Neftchi fans, to Neftchi family, because our fan is the best fan in the country, and in the bad moment and in the good moment they are always with us, they are always showing the support to us. So what you can say them? I get a lot of messages from our supporters, and I can just say what I also say and repeat. I will give all my best, and I hope I will have here the best matches in my career, and also I hope they will give to me, to our team,
big support and I hope in the end we will celebrate. Elbette bura gelmemişten qabaq, yani veyahut da bugünkü günlerde yani çoxlu mesajlar alıram Neftçi fanatlarından. Bu məni sevindirir. Mən də öz növbəmdə yani onlara təşəkkürümü bildirirəm bu barədə və yenə də təkrarlamaq istəyirəm ki, əlimdən gələnin ən yaxşısını eləyəcəm və inanıram ki, yani kariyeramın ən yaxşı oyunları məsələ Neftçidə keçəcək. Yani və düşünürəm ki, sonda yani qalib gələn tərəf də biz olacağıq, uğur qazanan tərəf də elə biz olacağıq. İnşallah xeyirli uğurlu olsun, çox inşallah xeyirli uğurlu olsun, çox saxlamırıq və elə canlı yayın zamanı da bir xatirə şəkli çəkilsə yaxşı olar.